Saat 6:00 təxminən 1 saat sonra Füzuliyə ilk marşrut xətti yola düşəcək. Hələlik isə son hazırlıqlar gedir. Anar Rızayev, Dövlət Avtomobil Nəqliyyat Xidmətinin rəisi. Bugün işğaldan azad olmuş ərazilərə 3-cü bizim müntəzəm reysimiz başlayır. Belə ki, Bakı-Füzuli-Bakı reysi müntəzəm reysi təşkil olmuşdur. Reyslər həftədə bir dəfə şənbə günü olmaqla, bu mərhələdə həftədə bir dəfə şənbə günü olmaqla təşkil edilib və hal-hazırda ilk reysə, ilk belə bir reysə sərnişinlərin oturması davam edir və yaxınlarda artıq saat 7-də avtobus Bakıdan Füzuli şəhərinə sərnişinləri daşıyacaqdır. Qeyd eləmək istəyirəm ki, bu reysdə Şuşa və Ağdam reysləri ilə tamamilə eyni formatda təşkil olunub. Belə ki, avtobus Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən müşahidə olunacaqdır. Sürücülər xüsusi anamada xüsusi kurslar keçiblər və kurslardan sonra yoxlanıblar. Avtobuslarda xüsusi roliklər, təhlükəsizlə bağlı roliklər göstəriləcəkdir. Sərnişinlər Füzuli şəhərində bizim dini tarixi abidələrimizi ziyarət edəcəklər. Bundan da bağlı olaraq bələdçi təqdim ediləcəkdir. Bu mərhələdə hələ ki 4 yer ziyarət edəcək. Bu Füzuli şəhərin mərkəzidir. Əlbəttə ki, Beynəlxalq Hava Limanıdır, Füzuli Beynəlxalq Hava Limanıdır, Mədinli Kənd Məscididir və Qarağabazar Kərvansaray kompleksidir. Növbəti mərhələdə təhlükəsizlik amilləri imkan verdikcə bu ziyarət yerləri daha da genişləndiriləcəkdir. Reys ümumiyyətlə Bakıdan Füzuliyə 5 saat vaxt çəkir, 3 saat Füzulidə vaxt ayrılıb ziyarət üçün. Daha sonra sərnişinlər avtobusdan bir yerdə 5 saat adicində geri dönəcəklər. Biletlər, bir də qeyd eləmək istəyirəm ki, biletlər Ağdam və Şuşada olduğu kimi, Şuşa reyslərində olduğu kimi yolumuz Qarabağa.az portalı vasitəsilə satılır və yalnız onlayn şəkildə. Sərnişinlər iki tərəfə öncədən bilet almalıdır, çünki eyni gündə də geri dönməlidirlər. Çox həyəcanlıyam, bacım da mən də çox həyəcanlıyam, həddindən artıq. Cavanlığım, gözəl gün görməli vaxtlarım elə bilirəm mənasız keçdi. Amma indi elə bilirəm yenidən həmin illəri gedib mən o torpaqda yaşayacaq. Çox həyəcanlıyam, həddindən artıq. Torpaq həsrəti, vətən həsrəti, düzdür, Azərbaycan bizim vətənimizdir. Amma doğulub boya başa çatdığın torpaq başladı. Şamilov Yusif Hüseynoğlu, Füzuldan şəhid ailəsi. Özünüz əslən Füzulidənsiz. Bəli, özüm. Neçə il öncə oradan çıxmışsınız? 1993-cü il, iyulun 23-ü çıxmışım. Ümumiyyətlə, ildir. İndiyə kimi getməmişim. Qayıtmaq, necə hissdir? Çox sevinirik, çox sevinirik. Allah prezidentimizin canını sağ eləsin, ordumuzun canını sağ eləsin. Onların sahəsini alınıbdır, gedirik. Çox sevinirik. Həmişə də arzu ilə yaşayırdıq ki, alacaqlar gedəcəyik.